Böyük Qafqasra dağlarının yüksəkliklərində ilin bu fəslində, yəni yay fəslində daim qar örtüyü görmək olardı. Ancaq temperaturun bu il yüksək olması qarın əriməsinə və dağ çaylarının da qurumasına gətirib çıxarıb. Son zamanlar ortaya çıxan illik temperaturun artması çaylarda su ehtiyatının azalmasına gətirib çıxarıb. Buna səbəb qış aylarında yağıntının normadan aşağı olmasıdır. Hidroloqlar bildirir ki, iyul ayında ortalama temperatur normadan 3 dərəcə yüksək olub. İyul ayı üçün illik norma 23.2 olduğu halda bu il ayında 26.2 dərəcə qeydə alınmışdır. Bu da çaylarda suyun səviyyəsinin aşağı düşməsinə səbəb olmuş. Eyni zamanda çaylarda sululuğun azalması, yüksək dağlıq ərazilərdə qar örtüyünün olmamasıdır. Belə ki, 2013-2014-cü il ərzində qış aylarında düşən yağıntının miqdarı normadan aşağı olmuşdur. Şimal-qərb bölgəsində olan dağ çayları əsasən gürsulu olan çaylardır. Daşqınları ilə tanınan Şim və Kürmük çaylarında isə gürsulluqdan əsər əlamət qalmayıb. Çaylar ensiz, az miqdarda axan su arxlarına çevrilib. Bölgə sakinləri də illərdir belə halla üzləşmədiklərini bildirirlər. Belə bir vəziyyət 14 il təxmin olardı, 15 ilə bundan vaxt olub. Bunu gecələr su gəlir, bitər suluya bir damı indi, şu da yoxdur. Bütün əkdiyimiz əkinlərdə, ağaçlar, meyvə ağaçları hamısı quruyub gedir. Bildir quraq oldu, amma vax-vax görür su gəlir. Bu il kimi olmayıb? Heç kimi olmayıbdır. Bu il kimi heç vaxı olmayıbdır. Olubsa da o qabaqda bəndi bax 82-ci illərdə zaten oradan su taşıydı. Holda olubdur. Suda və içməli suda da problemlər yaradıb. Ümid isə yalnız Allahadır. Yaxın vaxtlarda yağıntı bol olarsa, o zaman bu problemlər aradan qalxa bilər. Sevda Rəsulqızı, İlkin Piranov, Mübariz Məmmədov, Kanal S Xəbər.